Biz de şükür yaxşıyıq. Bugün yine yolçuyam. Bezəksiz. Həqiqətən də sizi də bezdirdim, özüm də bezdirdim. Ara da vermək istəmədim vloglara, beləncəsinə həkmə getdim gəldiyim günlər. Çünki bir gün, iki gün deyil. Getdi bir də mən hava qutaracam oradan bilinmir. Yəni səhər də gedəcəm, 5-ci gündə gedəcəm. Bugün gedib yazdıracağım, həkimlər hələ məlum deyil, hansı gələn həftənin hansı gününə yazılacaq. 18-ci bir də gedəcəm. Yəni konkret bir 2 həftəm, 3 həftəm bəlkə də oralarda keçəcək. Hər həkimə də getdikcə, hər həkim başqa-başqa yerlərə yollasa, daha da uzanacaq. Onun görə də vloglara da ara vermək istəmədim. Biraz hər gün vlogumun içində həkimə getdim, gəldim, gedirəm belə. Söhbətlər olacaq, yəni sıxılmayın. Nanələrimi göstərim sizə. Pöhrələnib hər tərəfdən. Bu balaca tincələr, deyim nə deyim, bu çubuqlar da hamısı pöhrə verib. Burada da biri var, göstərmirəm. Bu da hər tərəfindən pöhrə verib. Bilmirəm, indi gücü çatacaq, belə yekələcək, nə bilim, yığlası olacaq, olmayacaq. Amma pöhrələr getdim bu nəlbəkini də qoydum bunun altına. Çünki suyu tökürdüm, axırı da atdım. Safetka qoydum, safetka çəkirdi, yeni islanırdı. Dedim, no, gözəl görsənməsə də belə dursun. Ən azından su axıb buraları kəf eləməsin. Bunun üstünü sonra bir müddətdən sonra kəflənər. Baxın, nə oralı güllər yönümüzə çox açıb. Bunlar hələ çox da belə boy atmayıb, amma bunlar çox boyludurlar. Boylu xonudurlar. Bu tərəfdəkilər də qəşəyə açıbdır. Bizdə də nə yaxşı yay gəldi. Hə, demə, demə, nəzərəmə. Hələ iki gündür biraz hava istidir. Üçüncü gün deyəndə uca başlayacaq soymağa. Niyə durub almadım mən başına su? Bir aydan sonra var günümdür. Gələcək ləvək günümə. Gəlin, bütün 5000 adamlar gəlin. Bütün Magdan misalini də vaç eləyərik. Bəlkə orada hamı yiyir. Maqdansı özü elə. Elə olar ki, işin. Yəni, bu göbəklərini Maqdansı da kəsiblər. Nə qədər gəstələrdə Maqdansı da nə çəkmək. Nə istəyirəm Maqdansı da açın. Hər yerə çiyələyin toxumundan atmışam. Bura da atmışam. Addini bir dənə belə vedrənçinə rəhmişəm. Onu sizə göstərməmişəm. Çünki cözərmək bilmir. Toxumlar şişir, yub yumura, amma cözərmir. Bilmədim nə. Bunu da içindən bax, şişə çıxıblar üzə. Belə bastıram torpağın içinə, hələ çöldəki dipçəyə də atmışam, hər yerə atmışam, qarar ki, böyümür. Bunun ağzını da belə örtdüm, belə bir vedrə idi. Buradan deşdim, dedim, hava keçdir. Aşağıdan deşdim, hava keçdim, çürüyər. Gördüm, cüzəlmir, biraz üstünü örtdüm. Xeyri yoxdur, heç cüzəlmir ki, cüzəlmir. Bizdə klubunu yıqam, yatayla heç keçəlmir. Hələ şeyləri, yomiyyat olaraq baxıcaq, pöhrələrə bax. Şey, nə deyirlər ona? Nə deyəcəkdim, yadımdan çıxdı sözüm. Hə, bura bir toxumlarından da şey eləmişdim, papacan. Toxumlarından da kəsib töhdə təmizləyib atmışdım. Bir də dübarə klubnikanı belə, çiyələyə belə kəsmişdim. Ta dedim, belə bunu bir-bir qopatdığımı bir kəsim, belə yapışdırım nə ola ola. Onu da bir tərəfindən yapışdırmışdım. Çiyələyə gözü qarışıb, torpağa sürüyüb, gerib. Toxumlarda dediyim kimi şişirlər, çıxırlar torpağın üzünə, qarışdırıram basa, amma seramda heç düzəlmir ki, heç bir dənəsi də belə çırtıb çıxmayıb ki, deyəm ki, ümid var da, yəni çıxacaq. Evdən çıxıram, hazırlaşdım, bilmirəm, aynaya baxım, kameraya baxım. Mən belə hələ açıq rəng geyindim, açıq rəng paltar, bu da bol uşaq vardı, açıq rəng paltar adamı kök göstərir.
Tam belə baxanda kök həm göstərir, həm də ideal çəkisini elə göstərir. Həm kök, həm demirəm arıqam. Amma mənim nəfəs darlığımı, amma çəkimdən də fikirləşdilər ki, bəlkə çəki biraz almışam, ona görə ola bilər. Amma yəni mən elə də çox həddindən artıq çəki almamışam ki, yəni mən bu nəfəs darlığı olur. Məndə prosta var idi belə bir şey. Çox belə az olurdu, ritk olurdu. İndi həddindən artıq hər gün dayanmadan belə bir şey olur. Yəni o yoxsa mən elə həddindən artıq çox da belə çəki almamışam ki, nəfəs ala bilməyəm. Belə. Çıxdım poliklinikadan və evə yollandım. O qədər nəfəs al verdim ki, başım cicəlləndi. Nəm komputerin dediyin nə görə hələ ki yaxşıdır, amma hələ ki yazıb cavabı mən həkimə yollayacaqlar. Dəqiqinə həkim deyəcək. Mən 1-2 yerlərdən keçəndən sonra terapeutin yanına gedəcəm. Ona görə də hələ bilmirəm dəqiq. Səhər analizlər veriləcək. Analizdən cavabı çıxandan sonra gedib hamısını birdən öyrənəcəm. Bəs yenə nərdə pis üzümü göstərdim. Poliklinikada çıxdım. Mən endokrinoloq yazıldım. Sonra nevroloqa demişlər, bir öncəl yaz. Gəlmişəm, deyir, dünən idi. Bütün talonu vermişik. Dünən yağış yağır. Bu günü yoxdur. Dedim, bəs niyə ki, onu da deyirsiniz ki, 3-cü, 4-cü gün gəl. Bir öncə gəlmişəm, deyirsən, yoxdur. Getmişəm zəviyyə düşünə. Zəviyyə düşünün yanına girən kimi talon əlimə verdi. 15-nə. Əllərimizdə var, niyə vermirsiniz ki, cəmaatı belə? Salırsız daha daşa. Heç nə. O ayın 15-i də nevroloqa gedəcəm. 24-ü endokrinoloqa gedəcəm. Yəni, endokrinoloq da mənə çox vacibdir, amma ən axırda demək olar ki, endokrinoloqa gedəcəm. Əslində, bir tərəfi o da yaxşıdır. Çünki endokrinoloq ucu başqa şeylərdən şübhələnməyəcək. Çünki hər şeyin cavabını alıb, onu da yanına gedəndə, ucu bütün həkimlərdə gedəcəm, əl-qoluna yerə danışıram. Çox vaxt telefonla da, səs atanda da, WhatsApp-la, elə əl-qolla danışıram, bir dəcə ayan əlimdə qolumu belə tutub saxlayır ki, niyə əlimi qolumu qaldırırsın? İndi də birdən özümə gəldim ki, əl-qolla danışıram. Belə. Az qarım çatım evə. Poliklinikadan çıxanda yağış yağdı, amma çox narın yağırdı demək olar. Belə biraz çilədi, az da olsun. Amma bura gəlmişəm, görürəm ki, buralara çox yağıbdır, hər yer lojadır, sudur. Halbuki, aramız 3 astanovka yoldur, yəni elə bir uzaq yerdədir. Belə, buralara yağı, bura yox. Yəqin mən oradan çıxardım, hələ orada batəzə başlayırmışdı, hələ orada yəqin mən bu tərəfə gəlmişəm, ora güclü yağıbdır. Cilanar ərazinə baxın, elə balacadır. Düzdür, təzə qızarmağa başlayır, amma üstü belə çoxdur. Günün... Amma uzaq, belə baxanda həqiqətdə çox keçə görsənirdi, çəkdim, amma elə də bilinmədi, nəsə bir şey. Evə gəlib çıxmışam, yoldan reyhan almışam. Bir ətrə, yol boyu da ətrə mənə vurubdu. Başlarını kestim. Qoydum belə suya. Bilmirəm, görüm, nəsə əmələ gəlməyə istəsə, torpağa əkərəm. Uşaqlar da yemək yeyir, tələm-tələsi yeyirlər ki, tez həyətə düşsünlər. Müsbət edib salam hazırlamadım. Mama, mama, oca doydum, mama, ağzı burada qarı yetirir. Sən bir sən niyə doydun? Sən çirişlə gezin, o sənə çöktürdü. Supu iç, axıraçımız yeməyimi qəşək ye. Tez. Nəcədə mən bacılıkdən ancaq risklərini yeyirəm həmiş. Elə yeyin, riskin yeyilir. Onun yoğun çöktürlərini yeməni. Mən də yeyim, mən bacılık. Supu iç, ayı, yeməyimi axıraçımız. Mən də şüphedəyim. Evdə biraz
ev şoru var idi, tvaroğu. Yani damaşını tvaroğuydu almışdıq. Bir de bunun dibində idi. Gördüm, dadları dəyişiləcək, elə də duzsuz heç kəs yemir. Biraz duz səpdim. Haradasa bir çay qaşığım yarısı qədər. Simetan qatanda gəşən o, simetan yox idi. Qaşığımın yarısı qədər ev qatığı bərk yerindən, tam belə daş kimi olan tərəfindən bir balaca qatdım. Duz, duzlu şor elədim. Pindir əvəzi. Zəhv vurub gəlir baxsın. Çıxartdım kladovkadan. İnşallah alarlar. Nə deyim? Marcel istəyir təzə velosiped, biraz böyüyün alsın. Bu da balacadır. Nə bilim, bilmirəm, heç alar almaz. Biraz uca köhnədir. Aha, bunu da burada qırdıq. Ayağının içini. Ayağın özünkü sürürdü ya hər gün. Çıxardım. Ama 30 qoymuşam da yani. Gəldilər, baxdılar və getdilər, almadılar. Maalesef boyu, yani uşağa görə balacaydı. Velosiped uşağa görə balaca oldu ama aslında normal idi. Aysel onun uzağı da Aysel keçən sürürdü. İndi düzdür, təbii olaraq adam alanda biraz yekəsini alır sonra. İndi biz də baxdılar, neçə ilin qabaq alanda biraz böyüyünü almışdıq, getdikcə balacalaşdı. Əsə almadılar, qaldı elə. Təkərlər də boşalıbdı, təmiz. İndi qoydum düzlüyün böyünlər. Elə yağış yağış, heç inanmam bu yağışda. Düzlüyündə onlar alsaydı, məcburçuluqla Orxan yağışda da olsa doldurardı təkərlərini. Amma indi qoydum podyezə, yağış kəsir, gedər doldurar, qoyarıq. Bəlkə şansa bir dənə də klient çıxar, satılar hazır, təkərləri hazır olsun. Belə qaldı. Bunlar da ayan həyətdən gəlib gətirib mənə otlar. Suya qoymuşam. Belə. Bunlar deyəsən hələ açmayıbdır. Belə gün olacaq. Yəqin ki. Görək suda dursun, görək açanlar bunlar. Yada iləşəs bir duğu kimiyə bana vuuu. Az ona lazımdır kömək. Ay Allah. Nə gözəl görsən telefonumla. Kameranı açmaq istəmədim, ayağını tez telefonla açdım ki, çatdıram. Onu da çatdırıb çəkənmədim. Marojna tapışırıbdı, neçə saatdir Orxanı zəhvurmaqdan yesiri çıxıbdı. Tez ol, gəl, indi papasına deyir, mən istəyirəm krasivo, gözəl marojna olsun. Həm datlı olsun, həm gözəl olsun. Gözəllik nəyinə lazımdır, bilinmir. Onu istəyirdim, tutam çəkəm, usbet eləyib çəkə bilmədim. Baxanda buna gedib ki, kömək eləməyə. Elə bir ki, Orxan çox ağır bir şey gətirəcəymiş marojuna. Gəldim axşam yeməyi hazırlamağa. Əslində bu axşam yeməyi deyil, Orxanın işinə yemək pişirəm. Tələm-tələsi, heç xoşlanmayan bir yemək də olsa, qızartma, nəsə, keçin böyründə, yəni plətən böyründə nəsə bir iş görmək istəmədim. Ona görə tez bazar. Belə bir yemək hazırlamağa başladım. Belə bostor kimi deyim bir şey.
hamısını qat-qat doğrulub üstünə yığacam. Kartoşkamı, soğanımı, pomidorumu hamısını üstünə yığıb belə qatıb qarışdırıb pişirəcəm.